Bu 6 ay ərzində hərbi sahədə də islahatlar aparılıb, struktur islahatları aparılıb, hərbi təhsillə bağlı islahatlar aparılıb, təlimlərlə bağlı ciddi addımlar atılıb, yeni silahlı birləşmələr yaradılıb, yeni kontraktlar imzalanıb, hərbi texnika, silah, sursatlar alınır və alınacaq və biz ordu quruculuğu sayəsində öz işlərimizi davam etdiririk və bizim bu il artan iqtisadi və maliyyə imkanlarımızın bir hissəsi məhz bu məsələlərə istiqamətləndirilib. Büdcəyə əlavələr edildi, dürüstləşmə edildi və orada hərbi xərclər əhəmiyyətli dərəcədə artırıldı. Nə üçün? Deməli, buna əsas var. Biz hərbi xərclərimizi keçən il təsbit etmişdik, bu ilin büdcəsi təsdiq olunanda və hesab edirdik ki, bu kifayətdir. Ancaq sonra, bax, dediyim məsələlərə görə və digər məsələlərə görə, demədiyim burada məsələlərə görə biz hesab edirik ki, hərbi xərcləri artırmaq lazımdır. Və bu artım məhz yüksək texnoloji imkanlara olan silahların alınmasına xərclənəcək. Bunu da mən demək istəyirəm. Yeni imzalanmış kontraktlar, çünki biz görürük ki, buna ehtiyac var və ən müasir hərbi texnika və silahların alınması üçün bax, bu il dürüstləşmə zamanı hərbi xərclərimiz artıb. Və nə qədər lazımsa, o qədər də artıracağıq. Çünki biz müharibə nədir, yaxşı bilirik. İşğal nədir, əfsuslar olsun ki, yaxşı bilirik. Və təhlükə nədir, onu da yaxşı bilirik. Və hər an hazır olmalıyıq ki, öz hüququmuzu istənilən yolla təmin edək.